Biz bayrağımız dalgalansın. Vətənimiz bölünməsin. Dövlətimiz var olsun deyə varıq. Salam, əsker. Bizim borcumuz dövlətin namusu olan sirrinə və torpağına sahib çıxmaq və qorumaqdır. Bizim borcumuz bu dövlətin yüksəlməsi üçün öz yüksəlişimizdən imtina etməkdir. Bizim borcumuz dövlət əbədi yaşasın deyə ölməkdir. Azərbaycan əskəri doğma torpaqlarını necə müdafiə etdiyini, vətən uğrunda son damla qanına dək vuruşmağı bacardığını və düşməndən üstün olduğunu bütün dünyaya sübut etdi. Şərəf və qürur tariximiz. 26 iyun silahlı qüvvələr günü.